Prezident İlham Əliyevin Mərkəzi İcra Hakimiyyəti orqanlarının yerlərdə vətəndaşların qəbulu ilə bağlı verdiyi tapşırığa uyğun olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi Arzu Rəhimov Cəlilabadda Heydər Əliyev mərkəzində Cəlilabad, Masallı və Biləsuvar rayonlarından bir qrup sakini qəbul edib. Vətəndaşların müraciətləri əsasən müddətli həqiqi hərbi xidmətə çağırılacaq övladlarının xidmət yeri, həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququnun verilməsi, xidmətin müvafiq şöbə və bölmələrində işə və ya həqiqi hərbi xidmətə qəbul, veteran adı və şəhid statusunun verilməsinə köməklik göstərilməsi ilə bağlı olub. Arzu Rəhimov hər bir vətəndaşın müraciətini diqqətlə araşdırıb və qaldırılan məsələlərin qanunvericiliyə uyğun həlli barədə müvafiq strukturların rəhbərlərinə tapşırıqlar verib. Qəbul zamanı qaldırılan məsələlərin bir çoxu yerindəcə həll edilib. Bəzi müraciətlərin araşdırılması tələb olunduğundan sonra cavablandırılacağı bildirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin səlahiyyətlərinə aid olmayan müraciətlər isə qeydə alınaraq aidiyyatı orqanlara çatdırılmaq üçün nəzarətə götürülüb. Gürəli Quliyeva, Rəhman Məlikov, Dünya TV.